Bakıda Azərbaycan Respublikasının prezidenti yanında Elmin İnkişaf Fondu Avropa İttifaqının tədqiqat və innovasiyalar üzrə tanınmış Horizon 2020 proqramı hüdudlarında fəaliyyət göstərən Black Sea Horizon və EAP Plus layihələri çərçivəsində Avropa Tədqiqat Zonaları şəbəkəsinə daxil olan qurumların Avropa İttifaqının üzvü olmayan Qaradəniz Hövzəsi ölkələrinin və Şərq tərəfdaşlığı ölkələrinin təmsilçilərinin və ekspertlərinin iştirakı ilə elm, texnologiya və innovasiyalar üzrə beynəlxalq tədbir keçirib. Tədbirdə Elmin İnkişaf Fondunun icraçı direktoru Elçin Babayev, Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti Millət Vəkili İsa Həbibbəyli, Təhsil Nazirliyinin aparat rəhbərinin müavini Yaqub Piriyev, Xarici Diplomatik Korpusun Azərbaycandakı nümayəndəlikləri və kütləvi informasiya vasitələri iştirak edib. Elmin İnkişaf Fondunun icraçı direktoru Elçin Babayev bildirib ki, tədbirin həm təşkilatçısı Yunanıstanda fəaliyyət göstərən regional və beynəlxalq elm, texnologiya və innovasiyalar üzrə araşdırmalar və dəstək mərkəzidir. O bildirib ki, Elmin İnkişaf Fondu Black Sea Horizon və EAP Plus layihələrində qurum kimi iştirakçıdır. Horizon 2020, yəni 2020-ci ilədək olan dövrdə Avropa tədqiqat zonası şəbəkəsinə daxil olan ölkələrin elm, texnologiya, innovasiya sahəsində əməkdaşlığını inkişaf etdirmək və çox ciddi elmi nəticələr almaq üçün Avropa Birliyi tərəfindən yaradılmış Avropa Komissiyasının nəzdində bir proqramdır və qeyd etdiyim kimi çox nəhəng bir proqramdır və bunun maliyyəsi milyardlarla dollarla ölçülür. Xatırladaq ki, tədbir 2 gün davam edəcək. Jalə Bayramlı, Ceyhun Rasimoğlu, Orxan İlxanlı, Səs TV.